Düz 4 gündür ki, Rusiyaya meyvə-tərəvəz aparan yük avtomobilləri sərhəddə nəzarət buraxılış məntəqəsində növbəyə düzülüblər. Sürücülər deyir ki, məhsullar tez xarab olduğundan belli olan halda daha çox ziyana düşürlər. Ərazidə çəkiliş aparan əməkdaşlarımız Azərbaycan-Rusiya sərhəddində yaranan sıxlığın səbəblərini öyrənməyə çalışıblar. Azərbaycandan Rusiyaya getmək istəyən yük avtomobilləri növbəti dəfə çətinliklə üzləşiblər. Hazırda biz Samur Gömrük postunun qarşısındayıq və burada meyvə-tərəvəzlə dolu yüzlərlə yük maşını Rusiyaya keçmək üçün növbədə dayanıb. Rusiyanın ayrı-ayrı şəhərlərinə meyvə-tərəvəz aparan sürücülər 4 gündür növbə gözləyir. Onların sözlərinə görə, avtomobillərdə soyuducu işləsə də kənd təsərrüfatı məhsulları artıq xarab olmaq üzrədir. Səbzə gəliyor, meyvə gəliyor. Ola ki, maşinlərin kəndiləri də xarab oluyor, o içindəki meyvələr xarab oluyor. Büyük zarar bunlar, büyük ziyan oluyor. Burada hər dayanan maşının soyuducu qurğusu çalışır. Yanacaq sərf olur, onun temperatur rejimi qorumaq lazımdır. Bu, Rusun sözü olmasa skarapor sayılır, yəni tez xarab olan mallar sayılır və bunlar vaxtında ünvanına yetişməlidir, çatmalıdır, bu da çatdırıla bilmir. Samur Gömrük postunun rəisi Eyvaz Əliyev deyir ki, Azərbaycan tərəfdən həm yük, həm də sərnişin avtomobillərinin qonşu ölkəyə buraxılmasında heç bir problem yoxdur. Problem həm mövsümlə bağlı yük maşınlarının sayının artması, həm də Rusiya tərəfdə keçid məntəqəsində təmir işlərinin aparılması ilə əlaqədardır. Biz Dövlət Gömrük Komitəsi olaraq, Samur Gömrük postu olaraq gücləndirilmiş iş rejiminə keçmişik və növbənin qanuna uyğun şəkildə tənzimlənməsi üçün var gücümüzdən çalışırıq. Bizdə olan məlumata görə qarşı tərəfdə tikinti quraşdırma işləri hal-hazırda gedir və qısa müddətdə tamamlanacaq və bu sıxlıq tezliklə aradan qaldırılacaqdır. Eyvaz Əliyevin sözlərinə görə sıxlığın başqa bir səbəbi Gürcüstan-Rusiya sərhədinin bağlanmasıdır. Çünki həmin yoldan istifadə edən sürücülər indi alternativ olaraq Samur Gömrük postundan istifadə edir. Gürcüstan-Rusiya sərhədi isə hava şəraiti ilə əlaqədar bağlanıb. Problemin tez həlli üçün Azərbaycan gömrükçüləri Rusiyalı həmkarları ilə danışıqları davam etdirir. Rauf Bayram, Sərxan Mirzəyev, Mirislam Əhmədoğlu, ATV Xəbər.